Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi Xırdalanda Heydər Əliyev Parkının tam yanında, əlim yanında bir qiymətə mənzilin çəkilişinə gedirik. Keçid alaq, ətraflı məlumatı oradan deyim sizə. Əziz izləyicilər, dəyərli dostlar, gördüyünüz kimi keçid aldıq mənzilimizin daxilinə. Mənzilin sahibi ilk öncə nəzərinə çatdırım ki, mənzili təcili satır. 57 kvadrat tam dolu əşyalı bir mənzili 88 min manat ilkin qiymət təyin olunub. Mənzil bir daha nəzərinizə çatdırım ki, Heydər Əliyev Parkının bir addımlığında yerləşir. Təzə bazarın tam yaxınlığında Misir Parkı, McDonald's, KFC-nin yanı. Eyvan hissəsindən tanış edim sizi gördüyünüz kimi. İki otağa düzəlmə bir mənzildir. Mənzildə nə görürsünüz? A-dan Z-yə bütün əşyalar hamısı qalır. Sanuzel qovşağını göstərim sizə. Keçid alaq yataq otağı. Nəzərinizə çatdırım ki, mənzilin sahibinə təcili pul lazım olduğu üçün bu qiymətə satır. Bilən bilir ki, Heydər Əliyev Parkının yanında bu qiymətə təmir, içi dolu əşyalı bir mənzil yoxdur. Ətraflı məlumat üçün zəng edə bilərsiniz. Diqqətiniz üçün təşəkkürlər.